Bəzən kədər, bəzənsə sevinclə fırçanı əlinizə alırsınız və qəlbinizdəki rəngləri ağ kətan üzərində əks etdirirsiniz. Həmin zaman ağ kətan sizin qəlbinizi və düşüncələrinizi əks etdirir. Bax, mənim əsərlərimi yaradan hisslər bunlardır. Yəqin bu fikirlərin hansısa görkəmli rəssama aid olduğunu fikirləşəcəksiniz. Amma bu düşüncələrin sahibi 16 yaşlı yeniyetmədir. Bakı məktəblisi Fazil Hümbətlinin heç bir sənət təhsili olmasa da yeniyetmə rəssamın rəssamlıq qabiliyyətinə hamı heyran qalmışdı. İnsanlarda olan hisslərin ifadə olması üçün keçirilir sərgi. Yenə ən böyük əsərlərimizdən, yəni ən əsas özümündür, məsələn, çox xoşuma gələn və bəlkə dediyim ki, özümü rahatladan əsərlərdən olan Qorxu və Ümid əsəri var. O əsərdə ki, məsələn, mən həvəskar da olsam, məsələn, həmin əsərdə qorxuları və ümidləri, insan həyatında olan qorxuları və ümidləri əks etdirmişəm. Yəni, qorxuları orada da qeyd eləmişəm ki, qorxular tünd rənglərlə, ümidlər isə açıq rənglərlə ifadə olunur. Lakin qorxular ümidlərinin üzərinə gəlmək istəyir, amma heç bir zaman ümidləri tapdalaya bilmir. Gənc rəssamın illüziya adlandırdığı ilk sərgisində 30 əsəri nümayiş edildi. Əsərlərinin əksəriyyəti sürrealizm və abstrakt mövzuda olan Fazil Hümbətli bunun səbəbini onun əsərlərinə sonsuz dəyər bəxş edən hissləri və düşüncələri ilə izah edir. 6 aya 30 əsəri ərsiyə gətirən gənc rəssam gələcəkdə memar olmağı arzulayır. Ülviyə Həsənqızı, Vüsal Babayev, Sənət Xəbəri.